Davud'la Altay'ı polisler tutup apardılar. Leman'a nezaret eləyə bilmirəm. Onun hayatında bir oğlan var. Mən Namiqə deyərəm, o bu işlə məşğul olar. Kirəşirəm, bəlkə ciddi nəsə var. Bu haqda sən mütləq atava deməlisən. Mən inanmıram, Davud bizi ələ versin. Su boğaza qədər çıxsa, hamımızı ayağının altında qoyar. Mən artıq qərarımı vermişəm. Biz boşanmalıyıq. Nə tez qərar verdin, nə tez. Nə baş verdiyini danışacaqsan, yoxsa yox? Dəniz, mən qaçırmışdılar. Ailəni dağıtmaq olmaz. Boşanmaq tək bizim başımızda deyil ki.